Bir boş kahve 50 dolar. 50 dolar belə buna azdır. 100 də verə bilərsiniz. Ay, hər vaxtınız xeyir olsun. Necəsiniz, nətərsiniz? Havanı görürsünüz. Yazın ortasında qar. Yaz aylarında qar. Hələ ilk dəfədir Moskvada belə bir şey olub. Qışa uyğun 2 dənə yemək eləyirəm. Amma nə yeməyi? Birazdan görəcəksiniz. Rəqsanə xoddanıqdır. Bax, bu da mənim qazanım. Su qoymuşuq, burada qaynayır. Ocağımız da buradadır. Soğanımı bir dənəsi içində qalıb. Şu doğramışam soğanımı. Görürsünüz, nadik-nadik doğramışam. Yağ qoyuram. Gözünüzüncə qabağında bax, belə ərdilmiş silviçli yağ qoyacam. Bax, qəşəng bu silviçli yağdan belə tökürəm bura. Buna bax, Moskvanın yağından harda var? Heç harda. Vallahi, nə qədər qaz da olsa, nə də olsa, düz deyil. Bu dədə baba adət ənənəmizdə yoxdur, olmayacaq. Bunun tamını, dadını heç bir deyil. İstəyirəm bir veriliş açım, ay mənim əzizlərim. Bir veriliş açım. Kanallarımızdan da dəvət alıram. Qalmaqallı bir veriliş istəmirəm də. Mən istəyirəm ki, qəşəng bir veriliş eləyim. Görüm nə veriliş olacaqdır. Qızım Yağmur qəşəng mahnılar hazırlayır. Sağ olsun, məni eşidib sənətinə dönmək fikrindədir. Daha sizdən nə gizlədim? Havaya baxdım, havaya baxıram, hava məxşuşdur. Gəzdiyim oylaqlar yadıma düşdü. Bir gün eşidərsiz alıda köşdü. Sındı telli sazı təzanə qaldı. Nə qaldı, kimə qaldı? Baxmaqdan səvayı gözə nə qaldı? Gör, dədələrimiz, babalarımız yazdı. Deyir, heç kəsə bu dünyada heç nə qalmır, heç nə. Bu dünyadan heç nə aparmırsan. Ay bala, bir-birinizi qırıb öldürməyin. Yəni, bu halda biləsiniz ki, ərişdəni kəsirəm. Yeməyimiz nədir? Ərişdədir. Mənim soğançam qorulur. Ən gözəl şey pişirəm. Nə? Qəşəng ərişdə aşı və əvvəlikli isti. Cavanlar bunu bilməz, dədə-babadan hamı bunu bilir. Bu aşın altınındır. Onu qoyacağım aşın altına. Mənə deyirlər ki, bir dənə burada restoran aç. Mənə yazırsınız ki, Roma kimdir? Romanı göstər. Romanı mən saxlamışam ən axıra. Roma ilə restoran atacağım. Şeyi də administrator qoyacaq, Rəşadı. Rəqsanənin mətbəxi Moskvada. Kim gəlmək istəsə, xahiş edirəm bizim direktimizə yazsın. Təzə bir restoran açırıq. Rəqsanənin mətbəxi. Bu arada doyğandan sual verirsiniz ki, 200 dolara satdım mı? Siz inanırsınız, vallahi bir söz deyim sizə. Bax, Allah şahidim olsun, vallahi deyirəm. Çəkməyə utandım. Tanımadığım 4 nəfər. Instagramın direktindən çıxdılar bizə. Xahiş elədilər ki, nə olar, çox xahiş edirik. O döyğadan bizə. Vallahi 200 dollardan pulunu veririk, düzdür. Mən zarafat üçün onu demişdim. Pul da dalv eləmədim. Amma 4 nəfərə o doyğadan göndərdim. 4 nəfərə hərəyə bir yekə banka qoydum, göndərdim. Çünki istədilər məndən. Amma pul əvəzinə mənə çox qəşəng hədiyyə göndərdilər. Bu arada çox sağ olsunlar. Dedilər, ay xanım, sən onu elə pişirdin ki, sən onu bir ləzzətlə elədin ki, ürəyimiz getdi ondan ötəri. Bunun da bir boşqabını 50 dollardan zaten verərəm. Samavar almışam, bilənim yoxdur. Bir dərdə düşmüşəm, görənim yoxdur. Gedənim gedibdir, gələnim yoxdur. Oxuya bilmirsiniz, niyə bizi biabır eləyirsiniz? Panoqramadan qoyursunuz toylarda. Ay balam, hey balam, hey balam, hey. Açığı bir söz deməyə, restorandan təklif gəldi ki, gəl, həslər bir dəfə bizim restoranda
Rəqsanə xanım iştirak elə. Mən restoranlarda oxumuram, mənim məzlərim xətrinizə dəyməsin. Yəni Moskvada mənə təklif gəlibdir. Mənim bilirsiniz, restoranlarım var, üçüncü restoranda oxumuram. Mən hazırlaşıram, Azərbaycana gəlirəm. May ayından bütün verilişlərin qonağı olacam. Və bu arada özümün verilişim olacaq. Deməli, bu aş üçün hazırlamışam mənim. Bu ərişdən aşını eləyəcəm. Burada isə ərişlərin istisini eləyəcəm. Qəşəng bir balaca eləyirəm ki, canımız qızsınlar, hə? Kartoşkanı doldururam. Belə qəşəng qazmalım kartoşkanı. Yazıq Roma düz deyilmiş, yağ doğru. Bundan azdır, gətir. Gördünüz mü bala? Dədə babada yiyibsiz onsuz da. Əvvəlik. Bundan bir sən nə olur? Amma indi bax, belə eləyirəm. Çünki maş lobiyam yoxdur deyə. Qoyanda qarışdırıram. Gördünüz? Bax, belə eləyirəm. Ki, üstündə biraz dəm alsın, kişmiş kimi. Sonra götürəcəm. Bu da belə. Qırmızı lobiyamı isə tökəcəm bunun içinə, belə. Çox da tökən deyiləm, az tökəcəm, söhbəsi. İşte içinə mən əti belə eləyirəm. Görürsünüz əti? Bax, belə. Belə eləyirəm əti qəşəng. Deyir, ölüyə versən nə qayrar, ay Rəşad? Dirilər, ay sağ ol. Ölüyə versən dirilər. Bu ərişləri istəyir. Mənim ərişlərim sazı oldu. Mənim ümumiyyətcə yeməklərimə həmişə birinci Fazıl müəllim baxır nətərdir, tamı. İndi nə qaraq Fazıl müəllim deyir, gəlirəm, yoldayam. Onun ən sevdiyi yeməkdir bu, ən sevdiyi. Bu alaca tamına. Tamına özüm baxın. Allah'ım. Bunun tamından. Bu arada şorabayın nəradadır. Soyuq dəyməniz olanda, belə qarlı hava, soyuq hava olanda, qəşəng bir ərişdədən şirin verin, evdə uşaq, yoldaşınız, kişilər yesinlər. Sağ ol, ay Rəşad, sağ ol, qəşəng yandırdım buranı cihaz, malades sənə. İndi plovumuzdan bir balaca çəkəcəm, mənim əzizlərim. Bu da mənim plovum. Bəh, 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 bəh. Nə gözəl, nə gözəl. Bayaqdan özümü öldürüb soğançanı eləyirdim mi? Gördünüz? Belə qəşəng. İndi bunun tamına baxın da, tamına. Aşın da bir boş qabı. 50 dollar. Axşam bazarı da Allah xeyir versin. Roma ürəyin getmiş ki, orada yemək öntərən. Gələn dəfə sizinlə 3 bacı dolması mənim Rəqsanənin menyusunda bişirəcəm. Öpürəm sizi. Hələlik sağ olun. Bu qədər.